Salam əziz abunəçilərimiz. Bugün sizə çox sadə, asan hazırlanan bir salat hazırlayacağam. Deməli, bizə lazım olan ərzaqlar. Bizə mayonez lazım olacaq, toyuğun döşəti, pomidor, bir diş sarımsaq, kartof, istiyok, duz. Belini də başladıq. Deməli, kartofu nazik-nazik doğramaq lazımdır. Kartofu qabaqcadan duzlamaq lazım deyil. Az-az tökmək lazımdır ki, bu qəşək xırçıltılı qızarsın. Kartoşkalar qızarandan sonra duzlamaq lazımdır. Az-az hər layın duzlayacaq. Kartoflarımız hamısı qızardı. Bunu ona görə salfetkanın üstünə qoymuşam, yağın çəksin. Çox yağlı lazım deyil, çünki biz bunu mayonezlə eləyəcəyik. Yağa ehtiyacı yoxdur. Deməli, döşətin mən bir gün qabaqcadan bastırma eləmişəm. Bastırma eləyəndə daha dadlı olur. Sizin də vaxtınız olsa qabaqcadan bastırma eləyin. Bunu da nazik-nazik doğrayaq. Mən bunu bastırma eləyəndə toyuq üçün xüsusi ədvalar satılır. Ondan dökmüşəm. Döşəti də qızardı. Bunları da tökək salfetkanın üstünə. Bunun da yağı çəkilsin. Kartoşka ilə döşətinin yağı çəkilənə qədər pomidorumuzu doğrayaq. Pomidorun çox yumuşaq yerin əlavə etməyəcəyik. Ona görə onları doğramaq lazım deyil. Bu su salır ona görə. Çox lazım deyil. 2 xörək qaşığı oldu kifayətdir. Sarımsağı çıxaq mayonezin üstünə. Qatışdıranda elə bir hamısının canına hopsun. Sonda da ürəyiniz istədiyi göyərdini əlavə edə bilərsiniz. Mən keşniş əlavə edəcəm. Görüntüsü kimi dadı da çox gözəldir. Əgər xoşunuza gəldisə hazırlayın. Nuşu canlıqla yeyin. Like qoymağı, kanalımıza abunə olmağı unutmayın. Rəy və təkliflərinizi kommentdə yazın. Sağ olun, salamat qalın.